Вот, ебал, смотри. Ух! Ukrayna Silahlı Qüvvələri Kırıma raket zərbəsi indirib. Məlumatı Rusiya və Ukrayna mətbuatı yayıb. Raket zərbəsi Kırımın Saks rayonunun Novofyodorovka qəsəbəsində yerləşən aerodroma və yaxınlığındakı silah-sursat anbarına indirilib. Məlumata görə azı 10 partlayış baş verib. Aerodromda yanğın başlayıb. Yerli rəhbərlik yaxınlıqda yerləşən çimərlikdə olan insanları ərazidən uzaqlaşmağa və sığınacaqlara getməyə çağırıb. Hadisə yerinə təcili yardım maşınları və helikopterlər göndərilib. Partlayış anının və baş verən yanğının görüntülərini təqdim edirik.